illərdir efirlərdə yoxdur. Onu çoxdan tanıyıram, onun sənətini vurğunuyam. Klarnet deyəndə indi bu dəqiqə o yada düşür. Yəni, danılmaz. Faktı çox klarnet ifaçları da bunu bu cürə qəbul edəcək. Dedim, efirə gəl, yorğun olma. Adı Zahiddir, eli obası isə Sabirabaddır. Ay, xoş gəlmisən. Kefin necədir, yaxşıdır? Kefin canavar. Yorğun döyürsən. O, əcdaha kimi. Yatmayacaqsan klarnetə qabaq. O, yatmaq nə zəbis. Dağdırmayacaq, buraya bir dağda. Doğrudan. Adam adama deyir, yaşın qədər çək. Aha. Çəkmirsən yaşın qədər? Hələ 70-i vurmamışam. 70 istəyirsən, hə? 70, ölmürəm, 70-dən ötür. Ölmürəm. Baş dur, 70, 80.